ayda tərxis olmuşam xəstəliklə bağlı. Bir üç günə kimi pensiya almışam. Mart ayından mənim pensiyamı kəsiblər. Kanalımıza müraciət edən Ağcabədi rayon sakini Ziya Salmanov bildirir ki, o 2001-ci ildən hərbidən xəstəliyi ilə bağlı təxris edilərək pensiya təyin edilib. İndi isə onun pensiyası dayandırılıb. O bununla bağlı müraciət etsə də əyani müayinəyə çağıracağıq deyilsə də indiyə dək onunla maraqlananın olmadığını deyir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. 2001-ci hərbidən tərxis olmuşam xəstəliklə bağlı. Bir üç günə kimi pensiya almışam. Mart ayından mənim pensiyamı kəsiblər. Vurdumuşuq, kompüterə getmişəm, kompüterdən keçmişəm. Əyanı müayinədədir. Hələ də mənə belə bir şey gəlir. Sosial Müdafiə Nazirliyinə yazılı müraciət eləmişəm. Sosial Müdafiə Nazirliyinə mənə bildirdilər ki, sizə əyanı müayinə üçün bərpa mərkəzinə çağırılarsınız. Hələ də büyük bir şey yoxdur. Mən özüm də atdığım dərmanlar Risperdal, Venlafaxol, Bakı şəhər Montində 3-cü mərtəbə şöbə müdürü Leyla həkim, mənim həkimimdir. Gedin, yoxlayın, araşdırın. Əgər yalan deyirəmsə, mənə aparın, salın içəri. Xahiş edirəm, mənim bu işimə köməkliyə edəsiniz. Mənə bir bu pensiyanın bərpa olmasına mənə bir köməkliyə edəsiniz. No, telefon nömrəmdən 054-57-34-37-dir. Araşdırın, baxın. Əgər səhv verimcə gəlin, mənə aparın, salın içəri.